Eldar Əzizov daha bir kadrını yüksək vəzifəyə təyin etdirir. Bakı Şəhər Mənzil Kommunal Təsərrüfatı Departamentinin Kommunal Xidmətlər Müəssisəsinin direktoru Ramsim Abdullayevin yaxın vaxtlarda icra başçısı təyin ediləcəyi bildirilir. Bu barədə Asfakt.com-a daxil olan məlumatda iddia edilir. Mənzil Kommunal Təsərrüfatı Departamentinin Kommunal Xidmətlər Müəssisəsinin direktoru Ramsim Abdullayev xeyli müddətdir ki, vəzifəyə təyin olunacağı günləri sayır. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun kadr kimi tanınan Abdullayevin adı ölkə mətbuatında müxtəlif qalmaqallarda çəkilib. Bir müddət əvvəl mətbuat vasitəsilə Abdullayevdən Prezident İlham Əliyevə şikayət ünvanlanmışdı. Həmin şikayətdə bildirilirdi ki, Ramsim Abdullayev Nizami rayon Mənzil Kommunal Təsərrüfat İdarəsinin rəisi vəzifəsində işlədiyi vaxt vətəndaşdan 470 min manat pulunu alıb və qaytarmayıb. Bildirək ki, Ramsim Abdullayev həm də sabiq SOKAR Prezidenti hazırda İqtisadiyyat Nazirinin mavini vəzifəsində işləyən Rövnəq Abdullayevin yaxın qohumudur. Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.